Salam dostlar, bu nəslə birlikdə Skip Ohio TV-yə davam edirik. Yəni, Skip the Gmail arası davam edirik. Gözləyin. Dostlar, gəldik. Deməli, biz 12-ci bölümü, part bölümüdə, amma biz full izləyəcəyik, hamısını bir yerdə. Başladıq. Bu da kamera tuvaleti gördük. Burada TV tuvalet. Deyir, sən də belə öldürəcəm, deyir. Gözünə lazer atır, heç nə oldu? Və ona bıçaq atdı, bir silahı düşdü, getdi. Bir dənə də olan silah atdı, amma onu özünə apar, yəni. O, onu atdı, o da işıq gücündən ona qaytardı. İstəndi, bir şey gətirdi, o nədir, görsən. Dəsçib tuvalet çıxartdı oradan və öldü. Və burada Titan Speaker mən Titan və Titan kameraman gəlir. Çünki o çox güclüdür. İkisi onu öldürməyə çalışdı. Burada bıçaq atdı onun qəyəminin yanına. Titan Speaker mən onun üzündür. Silahı çıxartdı orada. Spice Wing mənə qışqırdı, amma şey olmadı. Sonra TV tuvalet lazerlə sıxırdı, qoruma bir şeylər. Sonra vurdu silahını apartdı, atdı bir şeylər. Spice Wing silahını olsun atdı. Bir dənə raket atdı, yıxılmadı. Bir dənə də raket atdı, yıxıldı yerə. Öldürməyə çalışdı. Amma burada kimsə gəlir. İki televizyon çıxardı və gəldi. Burada polis giymən gəlir. Uzun vaxtdan sonra giyim döndür. Burada gəldi. Vurdu. Polisinə gəlir. O vurdu, heç nə olmadığını. Polis giymən onu sıfırını götürdü. Və Blue Corn'un o işini bitirdi bəy. O öldü artıq. Və bu 12-ci bölümün full epizoduydu. İndi sizinlə bir yerdə keçəcəyik 13-cü bölümə. Dostlar, 13-cü bölüm yoxdur. İndi biz də 14-dən davam edirik. Qabağa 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 Vasib Cimən başqa Cimən kimisə Cim Tox Cimən yəni Asist Cimən deyəsən mən Asist Cimən da Asist Cimən görür
və bölüm burada qutar. İndi 15. 15-ə keçdi. Burada qaçırıq, bizi öldürdülər burada. Bir nəsib tualet var burada, öldürdük, cimənlə öldürdülər. Burada polis cimən gəldi. Dilil cimənlə dalaşır. Bir dənə silahını qopartdı onu. Vurdu raketlə, dililləri qopdu. Bir dilini qopdu. Və o? Dillərlə? Oo, yeri şeylədi dililləri ilə. Və polis cimən açdı. Burada ayağa qalxdı, dilil cimən. Polis cimən ona baxır və göz lazerlərin hamısını şeylədi, burada yenə bir şey atdı, olmadı, bir şey olmadı, heç nə olmadı və dil cimən öldü. Qərdişim, dil cimən öldü. O, dil cimən ölməyib, dil cimən qaçdı. Burada alarm gəlir və bizi görür o sikib tuvalet artıq. Və biz qaçmağa çalışırıq, qaçırıq, qaçırıq. Jetpackimiz var deyə qaça bilirik. Burada qapını bağladıq və yenə qaçırıq, qaçırıq, qaçırıq. Yox, burada gəzirik. Aha, Skiptoid bizi gördü və lazer atdı, amma yenə işə olmaq. Onu da öldürdü orada. Öldürdü onu və burada bir qapı görürük. Burada da Skiptoidlər görürük. Cimən görürük. Cimən. Bu cimən savaşda. Burada cimən görür və bu dəfə ölür. Kamera gedir. Kamera getdi. Və 16-cı bölüm. Keçdi 16-cı bölümə. Son 2 bölüm qaldı. Burada oy, toxuz cimən çıxdı artıq yerinə bilirlər deyə. Yəni burada lozinə vurdu, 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 bir şey olmadı. Bir şey olmadı, ona raket atdı. Burada gözünə lazer atdı. O göz lazerində zəifdir. Gözünə lazer atadan zəifdir. Burada onun da lazerləri var təbii ki. Lazerlə sayəsində düşür ya polis cimən. Postumun gücsüz olur. O qəlbin adam bir şey eləyəcəkdi. Titan G-Man gəldi. Ən güclü G-Man gəldi. Burada o da lazerinə sıxır G-Manə. Ona sıxacaqdı, onu sıxdı ona. O göz lazerin, gözlərin sayəsində lazerinə vurdu. İndi bu diril oldu, diril mən oldu və yeri deprem oldu və cimən düşdü yerə. Polis cimən düşdü yerə burada və da cimən təzdən görürük, titan cimənini. Da gəlir polis cimən yanında yumruq vurur, vurur. Cimən əldə lazer atır və ağzından parazit çıxarıb ona o polisə cimən parazit deyir və artıq onlardan olur. Artıq onların tərəfində idi. Artıq bizim tərəfdə işim yox idi demək olar. Artıq bizim tərəfdə başqaları idi. Və burada sadəcə Titan Speaker məndən şey qalır dəhsində. Titan Speaker məndən Titan Kameraman qalır. Və o savaş gəlir. Titan Speaker mən və Titan Kameraman vs. Titan Polis G-Man və Titan G-Man. Və görür ikisində. Titan Speaker ilə cumhur olsun nə? Titan G-Man.
Can speaker mənə polis cimən dalaşır. Tancı məndə də şey titan kameraman dalaşır. Güclü ilə güclü, biraz zəiflə zəif dalaşır. Cimən yıxılır. Yumruq vurdu. Dorasına dərzdən vurdu və burada yenə titan speaker mənlə ondan sonra tam lazer atacaqdı. Titan speaker mən qoymadı ona. Və titan diril mənə dövüşdü titan cimən. Burada testləri nə şeylərdi? Diril onu fikirləşdi və Dominikanla onu sıxır. Titan speaker mən də lazerlə ona vurur. Titan kameraman da lazerini atır və burada yıxılır. Burada titan polis cimənəsinə tullanır titan spikrman ama tutanmadı. Burada titan cimənədə ışınlanır gelir. Və son bölüm 18 səcədir. Bununcu bölümləri. Bu deyil. Gözlüyün ilə mən gedirəm 18-ci bölümə. 19-u 60-da ama silib. Dostlar, indi gəldi 18-ci bölümümüzə. Başladı 18-ci bölüm. Son bölüm. Burada titan eləmək kameramanları, helikopter kameramanları görürük. Burada G-Man görürük. Və onu öldürürük. Burada polis G-Man paralizlənib. Burada top kameramanı görürük. Burada polis G-Man görürük. Lazerlə hamını öldürür. Burada asit G-Man görürük. Onu görürdü. Qaçırdıq o bizə atəş elədi və burada öldük. Öldük burada, amma burada polis cimən adamlarını görür. O bilmirlər ki, parazitlənib. Mən onu görürlər ki, parazitlənib ondan qaçır, amma öldürür onları. Nə burada dənci mən görürük. Təzə bir silah gəlişdirilmiş. Nəsə dostlar, videomuz bura qədərdir. Şəhərli olsun, sizə gəlmişdir. Görünüz ki, bu günlərdə sizə Doğru YouTube-nin dəyanını çəkdik.